Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио, учебники. Азербайджан тарихи, 5-ci sinif. Paragraf 43. Qardaş köməyi. Qardaş qardaşa borc verməz. Əl tutar. Nəriman Nərimanov Azərbaycan xalqının böyük şəxsiyyətlərindən biridir. O, görkəmli dövlət xadimi, yazıçı, həkim idi. Nəriman Nərimanov 1870-ci ildə Tiflis şəhərində anadan olmuşdu. Müəllimlər seminariyasını bitirən və Hacı Zeynalabdin Tağıyevin köməyi ilə tibb təhsili alan gənc Nərimanın qəlbindəki xeyirxah və marifpərvər duyğular ona dincliyi vermirdi. O, xalqının üzləşdiyi çətinliklərdən çıxış yolu axtarırdı. Hələ gənc yaşlarında Bakıda kitabxana açmışdı. Onun arzusu azərbaycanlıların maariflənməsi idi. Nəriman Nərimanov bu istiqamətdə geniş fəaliyyət göstərirdi. 1920-ci ildə Azərbaycanda Sovet hökuməti quruldu. Bu hökumətin qurulmasında yaxından iştirak edən Nəriman Nərimanov həm də onun rəhbərlərindən biri idi. 1920-ci ildə qardaş türk xalqı ən sıxıntılı zamanını yaşayırdı. Ordusu dağıdılmış, silahları alınmış, sanki əl-qolu bağlanmışdı. Türk Azadlıq Hərəkatının rəhbəri Mustafa Kemal vəziyyətdən çıxış yolu axtarırdı. O, çıxış yolunu qardaş Azərbaycana müraciət etməkdə gördü. Onun xahişi ilə Azərbaycan dövləti Türkiyəyə kömək etdi. Bununla Azərbaycan hökuməti ilə Türkiyə hökuməti arasında ilk rəsmi münasibət quruldu. Nəriman Nərimanov cavab məktubunda yazırdı. Başqa çıxış yolu yoxdur. Məqsədinizə çatmağınız üçün bütün gücümüzlə yanınızda olacağıq. Elə bu dövrdən Nəriman Nərimanovla Atatürk arasında mənəvi yaxınlıq, dostluq və qardaşlıq əlaqələri yarandı. Azərbaycandan Türkiyəyə tonlarla benzin, digər yanacaq və 500 kiloqram qızıl göndərildi. Bu qızılın bir hissəsinə silah alındı, digər hissəsi isə dövlət xəzinəsində saxlanıldı. Nəriman Nərimanov Türkiyənin qazandığı hər qələbəyə sevinir, Mustafa Kemala təbrik məktubları yazaraq köməyini əsirgəməyəcəyini bildirirdi. Paşam, bizim türk millətində qardaş qardaşa borc verməz. Qardaş hər zaman qardaşının əlindən tutar. Biz qardaşıq və daima əlinizdən tutacağıq. Nəriman Nərimanov fəaliyyətə başlayarkən Azərbaycan artıq İrəvanı və Dərbəndi itirmişdi. Zaqatala, Zəngəzur, Naxçıvan, Qarabağ və Bakının taliyi isə mürəkkəb olaraq qalırdı. 1921-ci ildə Azərbaycan xalqının düşmənləri, xüsusilə ermənilər, Dağlıq Qarabağın Ermənistana qatılması barədə qərar qəbul edilməsinə nail oldular. Lakin Nəriman Nərimanovun kəskin müqaviməti və onun tələbi ilə bu qərar ləğv olundu. Dağlıq Qarabağ Azərbaycanın tərkibində saxlanıldı. Nəriman Nərimanovun qətiyyəti sayəsində Naxçıvan, Qarabağ, Zaqatala Azərbaycanın tərkibində saxlanıldı. Bakı Azərbaycanın paytaxtı kimi tanındı. Lakin o, Zəngəzurun Azərbaycandan ayrılmasının qarşısını ala bilmədi. Nəriman Nərimanov milli mənəvi dəyərləri yüksək qiymətləndirir və qorumağa çalışırdı. O, məscidlərin dağıdılmasının, din xadimlərinin təqim olunmasının qarşısını alırdı. Nəriman Nərimanovun təşəbbüsü ilə Şərqdə ilk dəfə olaraq Azərbaycanda konservatoriya açıldı. Bu, Azərbaycan mədəniyyətinə böyük töhfə idi. Nəriman Nərimanov gözəl yazıçı idi. O, Nadir Şah və digər əsərlərin müəllifidir. Xarici dillərdə yazılan bir çox əsərlərdən Azərbaycan dilinə tərcümələr edir, həm də dərsliklər yazırdı. Nəriman Nərimanovun öz xalqı üçün etdikləri Azərbaycan rəhbərliyinə soxulmuş erməni millətçilərinin və digər düşmənlərin xoşuna gəlmirdi. Onlar Nəriman Nərimanovu ləkələmək, onu nüfuzdan salaraq aradan götürməyə çalışırdılar. Millətini çox sevən Nəriman Nərimanovu millətçi adlandırdılar və onu Azərbaycandan uzaqlaşdırdılar. Getdikcə Nəriman Nərimanov Sovet hökumətinin Çar Rusiyasının varisi olduğunu aydın dərk edirdi. Ona görə də 1925-ci ildə Moskvada hökumət nümayəndələri ilə görüşdən bir neçə saat sonra Nəriman Nərimanov müəmmalı şəkildə dünyasını dəyişdi. Ölümündən sonra da ermənilər tərəfindən Nəriman Nərimanova qarşı böhtançılıq kampaniyası davam etdirilirdi. Onun yubileyinin keçirilməyinə imkan vermirdilər. Nəhayət, Azərbaycana rəhbərlik edən Heydər Əliyev bütün bu maniyələri aradan qaldıraraq Nəriman Nərimanovun 100 illiyinin təntənəli şəkildə keçirilməsinə nail oldu. Ümummilli lider müsahibələrinin birində o illəri belə xatırlayırdı. Nəriman Nərimanovun 100 illiyi 1970-ci ildə tamam olsa da, yubileyi 1972-ci ildə keçirdik.
bu yubileyi keçirmək üçün 2 il mübarizə aparmaq lazım gəldi. Çünki Nəriman Nərimanova millətçi damğası vurulmuşdu. Millətçi ruhlu ermənilər belə bir rəy yaradırdılar ki, güya o yubileyi keçirməyə layiq şəxsiyyət deyil. Azərbaycan xalqı Nəriman Nərimanovun xatirəsini əbədləşdirmişdir. Bakı şəhərinin rayonlarından biri onun adını daşıyır. Bakıda Nəriman Nərimanovun böyük abidəsi ucalır. Paytaxtımızın ən böyük prospektlərindən birinə Nəriman Nərimanovun adı verilmişdir. Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио, учебники. Уважаемые зрители, если вам нравятся наши видеоуроки, то ставьте лайк и подписывайтесь на наш канал.